Natural ədədlər mövzusu test toplusundan 234 nömrəli məsələyə baxaq. Deyir ki, iki rəqəmli ədədin təkliklərinin sayı onluqlarının sayından 2 vahid böyükdür. Axtarılan ədədin onur rəqəmləri cəminə hasil 144 olarsa bu ədədi tapın. Həll edək. İki rəqəmli ədəd tutaq ki, hər hansı bir AB ədədidir bilmirik. AB ədədin açılışını yəqin ki, bilirsiniz 10A plus B kimi açılır. Burada deyir ki, təkliklərinin sayı onluqlarının sayından 2 vahid böyükdür. Burada B ədədi təklik, A isə onluqdur. Yəni A bərabərdir x-sə, B bərabərdir x plus 2-dir. Çünki deyir ki, təklik onluqdan 2 vahid böyükdür. Deməli, sonra deyir, axtarılan ədədin, yəni AB ədədinin onun rəqəmləri cəminə hasil 144 olarsa, AB ədədinin rəqəmləri cəmi A plus B-dir. Yəni AB-nin A plus B-nin B-yə hasili 144-dür. Açaq. A-mız x idi, B-miz də x plus 2 idi. 10 vurulsun, A-nın yerində x-dir, B-nin yerində x plus 2-dir. Açırıq. Burada da A-nın yerində x-dir, B-nin yerində x plus 2-dir. Bərabərdir 144. Sadələşdiririk. 11x plus 2 vurulsun, 2x plus 2 bərabərdir 144. Bunu mən uzun çəkməsin deyə açıq vurdum, sadələşdirdim. Kvadrat tənliyə gəlir. Yəni, bir-bir açıq vurursunuz. 11x 2x-a, 11x 2-yə açdım, vurdum. Kvadrat tənliyə alındı. Diskriminatı 3249-dur. Ondan da kök altında 57 çıxır. Buradan digər 2 dənə kök alınır. Biri kənar kökdür mənfi olduğuna görə. X bərabərdir 2 alınır. Deməli, A, A bərabərdir x idi, B x plus 2 idi. Yəni, A bərabərdir 2 idi, B bərabərdir 4 idi. Yəni, yerinə qoyanda A, B ədədi 24 idi. Cavab 24 idi.